Belə. Deməli bir daha vurğulayıram. Birincisi meyarları indi mən paylaşıram. Siz onu sizlə də paylaşım görün. İndi bir dəqiqə baxım görün. Bunu mən sizlə paylaşanda okey. Yox. Buradan paylaşabilməyəcəm çünki mən zapis eləyirəm. Mən oxuyuram. Deməli, ümumiyyətlə sertifikasiya üçün keçən ildən, amma video zapisdə görəcəksiniz bunu. Meyarlar olaraq təqdim edilmişdi. Proqram üzrə mövzunu təqdim etmə bacarığı. 4 bal üzrə ən maksimal bal, buradan 12 bal tam maksimal baldır. Yəni mövzunu təqdim etmə bacarığı. Dediyimiz həmən müəllimlərin dedikləri o icmal dırnaq arası. Təhsil alanların qiymətləndirmə bacarığı 8 bal, maksimal bal buradan verirlər. Özünü təqdim etmə bacarığı 8 bal buradan verilir. Pedagoji prosesi təşkil etmək bacarığı 8 bal budur və ünsiyyət bacarığı 4 bal buradan gəlir. İndi nədir bu? Baxın, proqram üzrə mövzunu təqdim etmə bacarığı 12 balla qiymətləndirilsə də, burada indi qiymətləndirmə meyarına görə böyükdən kiçiyə doğru düzülübdür. Amma hər şey başlayır özünü təqdim etmə bacarığı ilə. Ünsiyyət bacarığı əvvəldən axıra qədər 4 ballıq 4 bal üzrə salam deyəndən sağ ol deyənə qədər davam eləyən bir bacarığın qiymətləndirilməsidir. Amma hər şey başlayır, bir də vurğulayım, hər şey başlayır bizdə özünü təqdim etməklə. Özünü təqdim etmə bacarığı, mən buna qarmaq atmaq deyirəm. Ya biz özünü təqdim etmə bacarığı ilə qarşı tərəfin diqqətini tam olaraq özümüzə cəlb eləyəcək və onlarda müsbət rəy formalaşdıracağıq və bizim növbəti veriləcək müsahibənin formatı elə bu salam Quliyeva xəyalə və bundan sonra başlanılan dialogdan çox asılıdır. Baxın, müəllimənin bayaq dediyinə bir dənə haşiyaya çıxım qayıdım. Əgər mən təqdimatım vaxtı mən Bloom taksonomiyasının səviyyələrinə uyğun dərslərimdə bütün tapşırıqları təşkil edirəm deyirsinizsə, qarşı tərəf deyəcək ki, müəllimə Bloom kimdir? Sokrat dialogu üzərində qurulan müsahibə mərhələsi. Siz adını çəkdiyiniz hər bir şey onların növbəti sualına çevrilə bilər. Və belə olan halda biz niyə qarşı tərəfin yadına, bu məsələni salmalıyıq? Mən çox üzr istəyirəm, mətanət müəllimə daxil oldu. Aha. Niyə qarşı tərəfə biz bunu xatırlatmalıyıq? Niyə qarşı tərəfin yadına salmalıyıq ki, Bloom var idi, Bloom. Derjavin deyir müəllimə məsəl üçün. Mən deyirəmsə ki, mən təşkil etdiyim təlimlərdə Goleman'ın, Ganyenin və Kohlberg'in nəzəriyyələrini üstün tuturam. Təbii ki, sizə sual olunacaq müəllimə Goleman kimdir və o nə deyib? Kohlberg nəyi təbliğ eləyirdi? Siz deyib onların yadına salırsınızsa, onlar bu sualı sizə verəcəklər. Deməli, danışığımızda dilimiz ya bizim düşmənimiz olacaq, ya da bizim dostumuz olacaq. Nitqimizdə o şeylərə diqqət eləməliyik. Çox pafoslu, çox şablon, çox tay-tay sözlərdən istifadə etmək lazım deyil. Sən kompetensiya sözünü işlədirsən, amma kompetensiyanın mənasını başa düşmürsənsə, qarşı tərəfdə kimsə otura bilər ki, o kompetensiyanı çox qəşəy başa düşür və bilir ki, bu söhbət nədən gedir, qayıdıb ondan sənə sual verəcək. Məsəl üçün, mövzuların təqdimatında bəzi müəllimlərimizə mən sual verirəm ki, mövzu necə təqdim eləyərsən, deyir. O, oxuyub anlama bacarını formalaşdırmaq üçün uşaqlardan ziqzaq üsulundan istifadə eləyərəm. Deyirəm, necə edirsiniz ziqzaq üsulundan istifadə? Aha, müəllim qaldı bilə nə desin? Ziqzaqı qatdı, karusel elədi və yaxud da insert deyir. Mən insert üsulundan istifadə eləyərəm. Deyirəm, müəllimə, insert üsulunu necə istifadə edirsiniz? Oxuyub anlama bacarığıdır. Və müəllim mənə insert izah eləyə bilmir.
Sadəcə olaraq adını metodik vəsaitdə və yaxud da bu üsulların içərisində oxuyub, görüb və fikirləşir ki, hə, mən bunu desəm daha fərqli səslənər. Amma inanın ki, yəni onu deyib dalında dura bilməyəcəmsə, mən məsəl üçün heç bir yerdə qızıl dairə üsulunun adını çəkmərəm. Mənim tələbələrimiz də bilir hamı ki, mənimə soruşurlar qızıl dairə nədir, deyirəm bilmirəm. Deyirlər necə yəni? Deyirəm bilmirəm, də tətbiq eləməmişim o üsulu. Tətbiq eləmədiyim şey haqqında necə danışa bilərəm? Nəzəriyyəsi var, oxuyun. Kim nə baxsa tətbiq eləyər, danışar, mən də bilərəm. Tətbiq eləmədiyim bir şey haqqında mən sizə necə yalan danışım ki? A, qızıl dairə bilirsiniz, belə helə. Axı bu süni çıxır. Ona görə də nəyi eləmişiksə, onun haqqında danışmağımız, onun haqqında da veriləcək suallara dolğun cavab verməyimiz daha yaxşı alınacaq. Özünü təqdim etmə bacarığında tərcümeyi hal qətiyyən hazırlamırsınız. Neçənci ildən harda anadan olub bağçada neynəmisiniz, bağçadan çıxıb hara getmişsiniz, məktəbdə birinci sinifdə ağlaya-ağlaya gedəndə başınıza nə iş gəlib, bunlar onlara maraqlı deyil. Nə illərlə mənə təqdimat qurun, mən indi bir dənə nümunə özümdə deyəcəm. Nə konkret olaraq hansısa bir faktoloji məlumatlardan tarix baxımından istifadə eləməyin. Siz deyirsiniz, mənim heç il yadımda qalmır. Mən özümü təqdim eləyənə necə təqdim eləyim? Bax, bundan çox çox şey asılıdır. Kompüter açılır, ekspert oturub, sizə əyləşmişsiniz. Bax, hal-hazırda mənim oturduğum prizmadır. Və mən hal-hazırda danışanda qətiyyən özümə baxmıram ekranda. Mən sizin məni görməyiniz üçün kameraya baxıram. İndi baxın, mən sizə yox, özümə baxacağam. Görürsünüz, mənim gözlərim aşağıdadır. Eləcə də qarşı tərəflə danışanda tutalım. Niyə aşağı baxırsınız? Onlar sizə kameradan baxır. Canlı ünsiyyət olmadığına görə siz göz kontaktı qurmağa kamerayla məcbursunuz onu qurasınız. Kameraya da baxmaq üçün hal-hazırda işığı yanan yerə kamera deyilir və mən ora baxıram. Danışa danışa. Kompüterlər açıq olacaq mərkəzdə. Sizə bircə dənə deyəcəklər ki, müəllimə gəlin əyləşin. Qoyulan formatda belə qoyulur. Yəni bax ki, sizin arxanız falan hər şeyi görsənsin. Naushniklər ola bilsin ki, verilsin ki, başqa səslər mane olmasın. Amma eyni vaxtda bir otaqda o tərəfdə də biri müsahibə verir, o birisi tərəfdə də biri müsahibə verir, birisi, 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 birisi. Ola bilər ki, sizin yanınızda olan həmkarlarınızın səsi çox gür ola bilər. Nə qədər siz naushnikdə olsanız da mahnıya qulaq asmırsınız ki. Yəni o naushnik qarşı tərəfi dinləmək üçündür. Ona görə kənardakı səslər sizi eşidəcəksiniz. Bu bir mənalıdır. Nəyə bizə lazımdır? Konsentrə burada, diqqət kamerada. Məsəl üçün, təsəvvür edin ki, kənarda kimsə danışır möhkəm-möhkəm. Siz baxın indi. Danışıram, bir də baxıram. Psixoloq oradan yazır. Müəllimdə fikir yayınıqlığı. Bu bilirsiniz nə deməkdir? Deməli müəllim dərs izah eləyəndə uşaqlar sinifdə hamısı gestap olaraq hamısı sakit oturur və kənar səs olan kimi müəllimin diqqəti yayınır. Bax, mən bu nüansa baxaram. Bunu çox diqqətlə baxaram. Ona görə konsentrasiyanızı verin kameraya, öz dünyanız, öz naushnikiniz, öz kompüteriniz və baxmayın bura. Baxmayın, Əhməd burada danışır, Məmməd burada danışır. Sadəcə olaraq, məsəl üçün, belə baxa bilərsiniz sual verəndə. Ha, amma danışan vaxtı, nana, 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 baba belə. Geçək təqdimata. Təqdimat vaxtı, baxın, mən indi bəzi şeyləri bugün sizə deyirəm, amma sabahsı gün bunları sizdən istəyəcəm. Mən bugün heç kimi danışdırmıram ki, hamı məni dinləsin. Məsələn, mən Quliyeva Xəyalə, Xeyrullah qızı, Sumqayıt şəhərində 29 nömrəli məktəbdə fəaliyyət göstərirəm. Necə görsənir? Bu nə idi? Nə idi bu? Bu nə idi? Müəllimə, hardasan? Bax, bu, bəli, kəsilmə yox, amma çox aşağı, kəsilməyə də səbəb olur. Yəni sən bu belə-belə üzvü yerləyirsənsə və yaxud da oturmuşsan danışanda mən Quliyeva Xəyalə Sumqayıt şəhərində mən çox həyəcanlıyam bağışlayın şeydi 29 nömrəli məktəbdə şeydi fəaliyyət göstərirəm. Niyə gülür? Yaxşı yol müəllimə. Bu belə bax bu.
format olaraq kəsilmələrin səbəbini məndən soruşursunuzsa, aktyorluq qabiliyyətimi işə salıb sizə bu səhnələri də canlandırıram. Yəni, və yaxud da mən Quliyeva Xəyələ 18 ildir ki məktəbdə işləyirəm. Hədə sən bunu belə danışdın. Yetim orada baxdı ki, bayt bəddəm. Gör, bu sinifdə uşaqları parçalayır. Psixoloq qıraqdan yazır. Agresiv. Salam, hoş gördük. Quliyeva Xəyələ, Sumqayıt şəhər 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi. Şu, sadə, rahat, bəsit və səmimi. Ona görə mənə hazırladığınız təqdimatlarda pafoslu şablon tərcüməyi hal deyil, özünüzü ifadə eləyə biləcəyiniz təbəssüm, gülüş yox, təbəssüm, ha-ha-ha deyil, biz onlarla dost deyilik. Yüngül təbəssüm, ola bilər heç olmasın təbəssüm. Müəllim var ki, məndə bir fakturası var ki, 40 ilin müəllimi, 35 ilin müəllimidir, danışır, müəllim kimi danışır. Siz arada da o bir yüngülvari bundan eləyir. Mən o baxan, mən ondan baxanda qorxmuram. Sadəcə olaraq o tipik müəllim sifəti ki var, o formalaşmış. O energetikanı ondan alıram. Və bu mənə müəllim kimi hiss eləyirsən ki, qabağındakı müəllimdir. Ona görə o oturuşda, danışıqda, nitqimizdə müəllim kimi ola bilər adam var ki, mən şəxsən bütün müsahibələrimdə üzüm gülür. Danışıram, gülürəm. Adam var ki, sakit oturur. Sadəcə olaraq o sakitliyi də elə formada göstərmək lazım deyil, təmkinli kimi və bir də ən əsası əzlərim, sizdən özgüvən fışqırmalıdır. Yəni, müəllim qarşısındakinin müəllim olduğunu və müəllimin müsahibə verdiyini qarşı tərəf tam mənası ilə hiss eləməlidir. Həm sizin bədən diliniz, həm sizin jestikulyasiyanız, həm sizin mimikalarınız, həm səs axar tonu, bunlar yəni səsin tonunun belə normal düzgün seçilməsi. Məsələn, məndə tez-tez danışan müəllimlər var ki, biz formalaşdırmışıq artıq müəllim müsahibə üçün. 5 dəqiqə, 6 dəqiqə müddəti üçün. O sonra yenə sürətli danışacaq. Amma mənə lazımdır ki, həmən dəqiqə 5... Çünki bu vərdişdir, əzizlərim, bu xarakterdir. Mən xarakteri dəyişmək gücündə deyiləm. Amma 5-6 dəqiqə adam özünü idarə edə bilir. Müəllim var ki, danışır. Deyirəm, ay müəllim, yüksəkdən danışın onlara. Yəni, özləri onlar sizə deməməlidirlər ki, müəllimə biraz ucadan danışın. Müəllimə biz sizi eşitmirik. Müəllimə ucadan danışın. Keçən dəfə psixoloq da dedi. Biz orada mənfi rəy yazırıq ki, bunun səsi burada çıxmırsa, bu adam sinifdə sinifi necə idarə eləyir? Yenə deyirəm, qışqırmaq da lazım deyil. o da bir yaxşı bir şey deyil. Normal, rahat, relax. İndi baxın, özümü təqdim eləyəndə mən demədim ki, neçənci ildə hardan olmuşam. Mənsiz də ola bilər, salamla da başlaya bilər. Mənlə başlamaq biraz tərcüməyə halı oxşuyur, amma özünüzü rahat hiss edirsinizsə o formatda eləyin. Ev tapşırığı nömrə 1, sabaha hamı təqdimat hazırlayır. Deməli, Quliyeva Xəyələ, oturdum, mən müsahibəsi, salam, xoş gördük. Quliyeva Xəyələ, Sumqayıt şəhər Tofiq İsmailov adına 29 nömrəli tam orta məktəbin Azərbaycan dili və ədəbiyyat müəllimi. 19 ildir ki, adını çəkdiyim məktəbdə pedagoji fəaliyyətlə məşğulam. Sumqayıt Dövlət Universitetinin filologiya fakültəsini bitirmişəm. Hal-hazırda magistr təhsil alıram. Müxtəlif fillərdə, müxtəlif layihələrdə, dövlət əhəmiyyətli yarışlarda qalib olmuşam. Belə ki, prezidentin fərmanı ilə ilin ən yaxşı müəllimi müsabiqəsinin qalibiyəm, ilin peşəkar gənci döş nişanı, eləcə də fəxri fərmanı ilə təltif olunmuşam, elektron təhsil müsabiqəsinin 3 dəfə qalibi, 2009-cu ildən isə Təhsil Nazirliyinin həyata keçirdiyi müxtəlif layihələr üzrə təlimçi mentor kimi fəaliyyət göstərirəm. Fəaliyyət göstərdiyim illər ərzində bunun davamı gəlir. Gəlirsə gəlsin. İndi mən demirəm ki, otur, mən indi maşallah da, indi mənim kimi də müəllimlər var ki, 2-3 vərəq elə bizim. Mən müəllim var ki, 6 dəqiqə özünü təqdim edir. O qədər fəaliyyəti var ki, yerləşmirək 6 dəqiqəyə. Yaxşı mənada. Mən məcbur eləmirəm ki, hamıda bu olsun. Amma indi mən ümumiyyətlə təqdimat formasında özüm haqqında çox qısa, lakonik və diqqət edin, ən vacib məqamları vurğuladım.
Qarşı tərəf bildi. Aha, müəllimə elin müəllimi olub, elektron təhsildə qalibdir, təlimçidir, davamında gətirəsidir. Yəni, elə bir nailin, məsələn, innovativ müəllim falan-falan, indi bunları sadalamaq istəmirəm. Amma mən elə bir faktları birinci qabaqda ötürdüm ki, insan ucu qabağındakinin haqqında bir şey, fikir formalaşdı. Yaxşı məlumatı sona saxlamayın. Yaxşı məlumatlarınızı qabağa verəcəksiniz. Hansı ki sizi onlara ilk 2 dəqiqədə tanıda bilər. Gedirsiniz evdə üstünü toz basmış sertifikatlarınızı çıxartırsınız. Qəşəy o təlimlərin adını yazırsınız. Məndə yoxdur deyirsinizsə tapın. Yenə deyirəm mənim problemim deyil. Fəaliyyətinizi tapın. Harda olmuşsunuz, nə iş görmüşsünüz, müəllim kimi özünüzü yetişdirmək üçün hansı məktəbdə işləyən müəllimlərimizi vallahi 2 gündən bir təlimlərə göndərirlər. Yazın o təlimin adını. Ən şey oxu təlimində hamı olub, mətn təşkilində hamı olub, qiymətləndirmə layihəsi pandemiya dövründə hamı olub. Yəni heç nə deməmək, mənim heç nəyim yoxdur deməyin. Bilmirəm. Təqdimatınızda portfoliyonuzu mənə elə təqdim eləyin ki, mən oradan seçə bilim. Deyim ki, bu lazım deyil. Bu lazım deyil, bu lazımdır. Yəni, lazım deyil o baxımdan ki, hansılar daha yaxşı səslənir. Bunların sırasına nə daxil ola bilər? Bunların sırasına daxil ola bilər məktəb rəhbərliyi tərəfindən fəxri fərman, tərtif, şəhər rəhbərliyi tərəfindən, regional şöbə tərəfindən, hər hansı bir rəğbətləndirmək üçün verilən hər hansı bir təltiflər, özəl təşkilatların adını çəkməyəcəksiniz, amma məsəl üçün layihənin adını çəkə bilərsiniz. Məsələn, hədəf kurslarında işləyirəm, hədəfin təlimi yox, lazım deyil. Heç bir kursun, heç bir müstəqil fəaliyyət göstərən qurumun adını çəkmirsiniz, dövlət əhəmiyyətlilərinin adını çəkirik. Amma əgər heç bir şey yoxdursa, məsəl üçün, hədəf liseyinin həyata keçirdiyi STEM layihəsi demirsən. Deyirsən ki, müxtəlif yeniliklərlə maraqlanıram. Məsəl üçün, bu yaxınlarda STEM Azərbaycan layihəsində iştirak etmişəm. O, kim nə bildi, o nə idi, haradaydı, heç kim bilmədi. Amma müəllim haradasa iştirak eləyibmi? Bəli. Düz danışmayacaq biz. Düzgün danışacaq. Yəni, informasiyanı düzgün ötürəcəyik. Və deməli, burada bir üç hissəli çıxışımız ola bilər. Əsas birinci məqam, ad, soyad, işlədiyiniz təhsil müəssisəsinin adı, bitirdiyiniz universitet, illərsiz. Bax, mən bir dənə də olsun il sadalamadım. Sonram gəlməlidir sizin şəxsi fəaliyyətinizdə olan uğurlarınız. Yenə deyirəm, bura daxildir hər hansı bir müsabiqə qalibi, və hər hansı bir təltiflər, fəxri fərmanlar və s. və ilaxır. Deyək ki, yoxdur. Ay müəllimə, yoxumdur. Okey, qoydunuz qırağa. Yoxdursa, həmən köklənirsiniz şagirdlərinizin fəaliyyətinə. Şagirdləriniz inşa müsabiqələrində qalibdir, olimpiyada qalibidir, kenguru müsabiqəsinin qalibləri olublar. Nə bilim, hər hansı bir nə üzrəsə bir yüksək göstəriciləri varsa və bu şagird repetitorluq yox, məktəbdə dərs dediniz şagird sizin fəaliyyətinizdən irəli gələrək və sizin adınızda çıxış eləyibdirsə, mütləq onun adını deyəndə, yəni onun özünü qeyd eləyirsiniz. Məsələn, müxtəlif illərdə müəllimlik fəaliyyətim dövründə özümü inkişaf etdirmək üçün bir çox layihələrdə iştirak eləmişəm. Belə ki, sadaladınız. Bundan başqa bir müəllimin uğuru onun şagirdlərinin də uğurunda görsənir və fəaliyyət göstərdiyim illərdə şagirdlərim filan-filan-filan müsabiqədə, filan-filan-filan yarışda, təbii ki, hamısı elmi baxımdan olmalıdır. Və yaxud da, məsəl üçün, tədris elədiyim sinifdə şagirdlərimin hamısı yüksək balla ali təhsil müəssisəsinə qəbul olublar bu il. Və yaxud da, məsəl üçün, mən işlədiyim, fəaliyyət göstərdiyim dövrdə, sinif rəhbəri olduğum dövrdə şagirdlərim, ilin sinif rəhbəri olmuşam, nə bilim nəyi olmuşam, bilmirəm. Tapırsınız mənə, ortalığa çıxardırsınız, kim, harda, necə, nə iş görübdür. Bu, yenə deyirəm, bizim vacib tanışdığımızdır. Buradan tutduqsa biz qarşı tərəfi,
Ama yine deyirəm, çox uzun cümlələrdən istifadə edib onları yormamaq şərtiylə 7 dəqiqədən sonra sizi heç kim dinləməyəcək. İlk 2-3 dəqiqə çox vacibdir ki, qarşı tərəfdə sizin haqqınızda rəy yaransın. Və çatdırmalıyıq, bax elə deyox, yox ha. Sadəcə olaraq ötürdüyünüz məlumatı bu 2-3 dəqiqə ərzində o qədər dolğun verməlisiniz ki, qarşı tərəfdə bir obraz yaransın. Bura həm daxil oldu ünsiyyət bacarığı, həm də getdi burada özünü təqdim etmə bacarığı. Tapşırıq nömrə 1, sabah üçün mənə bunları hazırlayırsınız. Sonra orada müsahibə yəni meyarlarımızdan biri də yəni meyar olaraq sizə verilibdir. Təhsil alanların qiymətləndirmə bacarığı, pedaqoji prosesi təşkil etmək bacarığı, bir də proqram üzrə mövzunu təqdim etmə bacarığı. Bu məsəl üçün bizdən soruşulur ki, 5 mövzu verilib, o 5 mövzular internetdə var, şəxsi səhifəmizə də gəlibdir. Elə mənimə, filan mövzunu necə tədris eləyərsiniz sualını verməklə əslində. Həm təhsil alanları necə qiymətləndirirsiniz, bu onun içində gedir. Həm də mövzu üzrə pedaqoji prosesi necə təşkil edirsiniz, bu orada gedir. Yəni bir sualla əslində 3 meyarı sizdə yoxlaya bilirlər. Ona görə də mövzunu necə tədris edərəmsə, onu obrazlı formada çox maraqlı bir formada hazırlamaq lazımdır ki, məsəl üçün təqdim edilən mövzulardan biri şagirdlərdə oxuyub anlama bacarığını formalaşdırmaqdır. Bunun səs yazıları var. Mən qrupa, kim qrupda yoxdursa mənə dərsdən sonra yazar qrupa əlavə eləyərəm. Deməli, mən qrupa o şeyi göndərəcəm. Səs yazılarını göndərəcəm. Oxuyub anlama bacarığını necə formalaşdırırsınız? Təbii ki, biz bunu bilmək üçün məzmun xəttlərimizi bilməliyik. Məzmun xəttlərini soruşurlar ibtidai sinif müəllimləri. Zəhmət olmasa məzmun xəttlərini bütün fənlər üzrə öyrənin. Fərqi yoxdur siz o dərsi tədris edirsiniz, eləmirsiniz. Əgər siz ibtidai metodika üzrə imtahan vermişsinizsə, onların qarşısında açılan şəxsi səhifədə yazılır ora ibtidai sinif müəllimi. Ora yazılmır, bu müəllim tarix keçir, bu müəllim coğrafiya keçir, bu müəllim nə keçir. Yazılıb ora ibtidai sinif müəllimi və 7 neçə fən tədris olunursa hamısının məzmun xətlərini əzbərləyirsiniz. Bu tapşırıq nömrə 2. Azərbaycan dil ədəbiyyat müəllimləri siz də həmçinin hər iki fənn üzrə məzmun xətlərini əzbərləyirsiniz. Əslində bunu bilməlisiniz. Əzbərləyirsiniz, biraz düz çıxmır. Yəni o asan suallar kateqoriyasındandır. Deyəcəm müəllimə, video zapis bitsin, suallarınızı alacağım. Deməli, bu asan suallar, yəni kateqoriyasındandır əslində. Bunlar düşünürlər ki, biz bunu tədris edirik, yəni asan sualdır. Dahi demirlər ki, müəllimlərimizin məzmun xətləri ilə bəzən tanışlığı yoxdur və onlar üçün çətin bir məqamdır bu. Yenə vurguluyuram, mən soruşacağım, onlar da soruşacaq. Mövzumu təqdim etmə bacarığında ən çox toxunduqları və gözlədikləri məqam müəllimin alt standart və təlim nəticələri ilə necə işləmək bacarığıdır. Mənim bu dərs haqqında, bu mövzu haqqında video izahım var. Yenidən qrupa göndərəcəm. Alt standartlardan təlim nəticələri necə təyin olunur? O dərsin izahına baxacaqsınız. Çünki verdikləri suallar seriyasında bu var. Müəllimə verilmiş alt standarta uyğun təlim nəticəsini müəyyən edin. Və yaxud da belə bir təlim nəticəsi ola bilərmi? Və yaxud da bu təlim nəticəsi olsa necə formalaşar? Ona görə təlim nəticələrinin nə olduğunu sizinlə həmən video izahda, dərsdə mən bugün material göndərə bilməyəcəm. Laliyə yazacağım, sizə hamısını sabah göndərəcək. Deməli, yəni həmən materialda baxacaqsınız diqqətlə. Bu dəqiqə dünya təhsili hamısı bu təlim nəticələrinin üstündə dayanıb. Bizdə də yerlərə ciddi yəni xəbərdarlıq gedibdir ki, dərs dinləmələrində ən birinci məqam standart və təlim nəticələrini diqqət eləyin, görün. Müəllim onu elan eləyirmi? Eləyirsə, o təlim nəticələrindən sona qədər əməl eləyirmi? Ay, mənim oturum standart mı əzbərliyim? Yox. Ay, mənim oturum təlim nəticəsi mi əzbərliyim? Yox.
Hardan ezberleyeceksiniz? O boyda 5 mövzu üzere verilip de sinif olarak mesela için okuyup anlama bacarığını ibtidailerde verip desem. Ya sen 3'ten bizde okuyup anlama bacarığını 5'ten verip bizi yukarı. Ben 5'ten 11. sınıfa kadar hansı standart ezber bileceğim? Hansı terim neticesini ezber bileceğim? Bu absurdu. Ama mesela için onu ben ses yazısında da qeyd eləmişəm. Məndən soruşsalar, oxuyub anlama bacarığını necə formalaşdırırsınız? Oxuyub anlama bacarığı, deməli, Azərbaycan dilinin oxu məzmun xəttlərinə, oxu məzmun xəttinə aid bir fəaliyyətin üzərində qurulubdur. Deməli, oxu məzmun xətti bizdə ikinci məzmun xəttidir. Deməli, seçəcəyim standart da həmən oxu məzmun xəttinə uyğun olmalıdır və həmən standarta uyğun təlim nəticəsi təyin edirəm və şagirdlərimlə öncədən təlim nəticələrini elan edib, qiymətləndirmə meyarlarını da elan edib. Onlarda oxuyacaqları mətnə qarşı həvəs yaradıram, biz buna motivasiya deyirik və yaxud da mövzuya yönəlmə deyirik. Həmən mətnin motivasiyasını, məsəl üçün, necə quraram? Təsəvvür eləyək ki, bu dərsimiz qarışqa və kərgədandır mövzu olaraq. Amma siz mövzuya köklənmirsiniz də müəllimlər. Yəni köklendiyimiz o təlim nəticəsiydi. Həmin təlim nəticəsinə uyğun qarışqa və kərgədanı da seçə bilərəm. Ay və qarışqanı da seçə bilərəm. Yaralı uşağın dastanını da seçə bilərəm. Yəni ədəbiyyatdan deyirəm mövzuları, amma Azərbaycan dilinə ait misal deyirəm də. Yəni mənim seçəcəyim mətnlər eyni qədər ola bilər. Məqsəd nə idi? Məqsəd oxuyub anlama bacarığı formalaşdırmaqdır. Fərqi nədir sən hansı mətnlə bunu eləyirsən? Əsas fərqi odur ki, orada sən uşağın yaş, baş, maraq səviyyəsinə uyğun mətn seçirsən. Deməli, seçdiyimiz bu hissələrdə nəyə diqqət elədik? Alt standart, təlim nəticəsi, qiymətləndirmə və oxudacağım mətnə qarşı uşaqda həvəs yaratmaq və buna da uyğun tapşırıq qoymaq. Buna uyğun dediyim mövzuya uyğun yox ha, təlim nəticəsinə uyğun tapşırıq qoyuram. Model olaraq gəlin belə bir şey təsəvvür eləyək. Tutalım ki, mənim belə bir alt standartım var ki, oxuduğu təxmini deyirəm də, dinləmə olsun, dinlədiyi mətnlərə aid fakt və fikirləri müəyyən edir. Bu mənim dinləyib anlama ilə bağlı görəcəyim bir işdir. Okey, dinlədiyi fikirlərə aid fakt və məlumatları müəyyən eləyə bilirsə, bunun təlim nəticəsi nə olacaq? Açar məqamları qeyd eləyir, faktları təyin eləyə bilir, bilir demirik, onu mən videoda izah eləmişəm. Sonra faktları tutalım ki, əsas birinci dərəcəli faktları ikinci dərəcəli faktlardan seç ayırır. Əsas ideyanı ikinci dərəcəli ideyadan müqayisə eləyə bilir. Belə bir təlim nəticələri qoyuram. Motivasiyanı mən təlim nəticəsinə qoymuram. Motivasiyanı o dinlədəcəyim mətnə qoyuram. Uşaqlar demək olmaz yer gəlmişkən, şagirdlər. Deməli, mən sizə belə bir sual verəcəm. Təsəvvür edin ki, bizə uzaq bir qallaqçıqadan səfərə qonaq gəlibdi. Həmən qonağa biz özümüzün Azərbaycanın ən məşhur diyarlarını gəzdirməliyik və ən məşhur abidələrimizi göstərməliyik. Sizcə buna hansı abidələr daxil ola bilər? Uşaqlar sayırlar, lə, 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 lə. Biz uşaqların cavabını demirik müsahibədə, biz suallarımızı veririk. Təbii ki, uşaqlar müəyyən cavablar verəndən sonra onlara yönəldici suallar vasitəsilə, mənim dərsim tutan bugün Qız Qalası mətnidir də. Və sizə maraqlıdırmı ki, bax bu gələn qonağa biz Qız Qalası haqqında məlumat verməliyik. Amma sizin sadaladığınız məlumatlardan əlavə bir məlumatlar da var. Maraqlı da hansı məlumatlardır? Uşaqlar təbii ki, indi verirlər. Bəli, indi biz sizinlə bir dinləmə mətni dinləyəcəyik. Həmən dinləmə mətninə əsasən sizə suallar verəcəm. Diqqətlə dinləyin. Çünki siz bu sualların cavabını bilsəniz, o yad planetli deməli, Marsdan gələn qonağımıza da onun cavablarını verə biləcəksiniz. Gəlin mətnimizi dinləyək. Qoşdun dinləmə mətnini, uşaq dinlədi, sonra ona aid verdin sualları, tapşırıqları, qiymətləndirmə verdin, dərs bitdi. Bizdən bunu istəyirlər.
Ay iş formasını seçim, ay iş üsulun seçim, ay tədqiqat sualı seçim, informasiya özü fora, informasiya mübadiləsi, informasiya müzakirəsi. Ninado. Hansı mən dediyim formatda danışsanız qarşı tərəfə. Bir saniyə. Aha, Ləman da çıxmışdı, təzdən daxil olubdu. Aha, deməli, mövzunun, amma bilirsiniz, eşitmədim. Xeyrəm əlmə, axşamınız xeyir. Axşamınız xeyir. Mən yazmışdım, sadəcə danışırdım deyə, mən mani olmaq istəmədim. Şeyə baxamamışam. Yəni, buradayım. Telefona baxa bilmirdim. İndi baxıram, şey, birazdan baxacağım. Aha. Deməli, yenə deyirəm, olubdu ki, müəllimə deyiblər ki, müəllimə oxuyub anlamağı necə təşkil edərsiniz? Olubdu ki, müəllimə deyiblər ki, verilən 5 mövzu üzrə seçin ki, o dərsi necə keçərsiniz? Biz bunu taleyin və ekspertlərin ümidinə qoymayacağıq. Biz 5 istiqamətdə hazırlaşmalıyıq ki, müəllim olaraq verilən bu mövzularla bağlı onu necə tədris eləyərik, bizdə bu hazır olsun. Amma motivasiyanı necə qurarsan, bununla bağlı da verilib bu suallar. Ki, müəllimə, məsəl üçün, dərsdə necə motivasiya qurarsan? Burada da qeyri-adi bir şey lazım deyil. Motivasiyanı necə qurarsan, burada daha çox açıq tipli suallarla, beyin həmləsi, uşağını müzakirəyə cəlb eləməklə, bibə cədvəli, klaster, bildiyimiz, yəni, müəllim var ki, elə ki, şey, səhnəcik kimi bunu deyir. Müəllim, yəni, fərqlidir. Hər hərin bir fərqli yanaşması var. O, mətinin məzmunundan asılı olaraq dəyişə bilər. Mən uşağı sövq eləyirəm ki, o mətni dinləsin. Amma məqsədim mətni dinlətməkdə təlim nəticəm idi. Çünki mənim təlim nəticəmdə qoyulmuşdu ki, dinlədiyinə faktlarla sübut eləsin, dinlədiyinə argumentlər gətirsin. Yəni, mənim məqsədim qarışqanın harada və necə gəzdiyini uşağa öyrətmək deyil. Mənim məqsədim uşaqda dinləmə bacarığını formalaşdırmaqdır. Amma seçdiyim mövzu qarışqa ilə bağlıdır. Mən də uşağa qarmaq atıram ki, o uşaq o mövzuya diqqətlə qulaq assın, çünki dinləməni təşkil etmək istəyirəm. Yəni, əsas dərsin məqsədidir. Təlim nəticəsi dediyim dərsin məqsədidir. Sizin istifadə elədiyiniz hər hansı bir əlavə resurslar və yaxud da müəllimin əlavə elədiyi hər hansı bir duzu, istiotu bu müəllimin şəxsi seçimidir və burada nə qədər onu obrazlı və yaxşı təsvir edəsəniz, bu qədər baş ocalığıdır. Keçən il ibtidai sinif müəllimlərimizdən birinə sual veriblər. Müəllimə, oxuyub anlamanı necə təşkil edirsiniz verib. Riyaziyyatda məsələ həll eləyəndə, məsələ ardıcılığı var uşaqlarda. O məsələni necə? Bu gündəri elədiyimiz bir şeydir. Mən hərdən müəllimlərimizə sual verirəm, müəllimlərimiz çaşıb qalır, cavab verə bilmir. Bu artıq ekspertin günahı deyil. Çıxanda da deyəsiniz ki, ekspert çətin sual verdi. O çətin sual deyil. Müəllimin gündəlik elədiyi fəaliyyətə aid bir sual idi. Hə, müəllim bunu eləyib, amma adını bilməyibdirsə indiyə qədər, bu artıq müəllimin problemidir. Yəni, ona görə motivasiyadır. Məsəl üçün, müəllimlərimiz hərdən başlayırlar. Refleksiya belə gəldi. Refleksiya elə getdi. Ədi, bu refleksiya, nədir müəllimə refleksiya? O gün ilişdirdim kimizə, yadımdan çıxıbdır. Yəni, bu çox dərinə getməyində. Yəni, nə qədər rahat, sadə, bəsit danışa bilsək, bir o qədər də sadə və rahat suallar veriləcək. Nə qədər pafoslu, geniş, özümüzü superwoman göstərməyə çalışsaq, o qədər də super ağır suallar gələcək. Mən bunu həmişə özümdən nümunə çəkirəm. Mən ilin müəllimi müsabiqəsində qalib olandı. Cəmi 5-6 slayt üzərində təqdimat hazırlamışdım. Halbuki mən elektron təhsil müsabiqəsinin qalibliyindən əlavə 2009-cu ildən İKT təlimçisiyəm. Yəni, mən bu kompüterdən ninavı anatı, yəni mən bunu sökürəm, belə pis çıxmasın proqramları yığıram. 5-cə dənə adi, animasiyasız 5-cə dənə slayt qoymuşdum ora. Nəyimə lazımdır, niyə onun dərinə gedirəm ki? Çox rahat, bəsit formada mən bunu təşkil eləyib, çox rahat dötürəm. Texnika vadanlıqdır da, dondu.
Oradan indi, quş uçmalıydı, quş ilişdi, uçmadı. Mənim niyə mane olmalıdır çox şeylər? Yəni, çox şey bilmək və onu elə bir biz siz qonaq gəlib evimizə. Yazıq deyir ki, səncə mənə bir stakan su ver, başqa heç nə istəmirəm, otur səninlə söhbət eləyək. Gedirsən, çay da qoyursan, pirojna da qoyursan, pirok da qoyursan, konfet da qoyursan, amma heç biri yemir. Çünki insan sizdən bütün dünə su istəmişdir ki, su istəyirəm. Və heç nə yemədən də gedir. Tələbatı verilənə uyğun qoyanda, ona uyğun, yəni veriləndə, o verilənə uyğun veriləndə, o daha yaxşı görsənir. Nə qədər məsəl üçün, mən motivasiyada gətirərəm sinifdə filan şeyləri, filan şeyləri. Müəllimlərimizin bəzən o məşhur sözü var. Mənim texniki avadanlığım yoxdur, ona görə kurikulum sistemi ilə dərs keçə bilmirəm. Mən də deyirəm ki, mənim sinifimdə rozetka üstümə tullanır. İndi mən neyim? Fərqi yoxdur. Texniki avadanlıq, təchizat bunlar əlavə resurslardır. Olarsa nə xoş, yoxdursa mən bu gün dinləyib anlama təşkil eləyəcəm. Əşi yoxdur mənim kolonkam. Götürəcəm kitabı, səsli formada oxuyacam. Uşaqlara deyəcəm ki, cavabını tapın. Oxuyub anlama təşkil eləyirəm. Bunun üçün texniki avadanlıq niyə lazımdır ki? Kitap uşağın qabağında da oxudu, anlama ilə bağlı sualları qoydum, cavab verdi. Dil qaydalarına aid tapşırıq verəcəm. Bunun üçün mənim niyə elektron lövhəm mütləq olmalıdır ki, yoxdur. Təbaşiri götürdüm, dil qaydalarına uyğun tapşırıqlar verdim. Yəni, dərs quranda çox geniş bir şeylərlə yox. Sadə dərs rahat, şirin, maraqlı. Bir də ola bilər ki, mən sizə hamınızı super icmal yığa bilərəm. Yəni bu açıq dərslər üzrə mən ən qədər icmal yığan adamlardan biriyəm. İdim. Daha yığmıram. Amma onu siz pis gündə təqdim edəcəksinizsə, istəyir onu o, təhsil naziri otursun sizin üçün neysə yazsın. Çünki yazmaz, heç Emin müəllimin işi deyil o. Amma yenə də, yəni təhsil institutundan bir nümayəndə sizin üçün icmal yazıb. Ha, sən onu təqdim eləyə bilmirsən. Sən orada istəyir kitab müəllifi yazsın, istəyir kim yazır yazsın. Təqdim etmə zəifdirsə, zəifdir. Adam var ki, minimal bilikləri maksimal formada rahat ötürə bilir. Adam var ki, maksimaldır, amma onu minimum çatdıra bilir. Və yaxud da hiç çatdıra bilmir. Bizim məqsədimiz qısa zaman kəsiyi ərzində qarşı tərəfə yaxşı müəllim olduğumuzu inandırmaqdır. Mövzunu necə təqdim edərsiniz deyəndə, o mövzu ilə bağlı, yəni uşaqlarda bu bacarığı formalaşdırmaq üçün xəyalə müəllim gündəlik dərsdə neynir? Bu hər gün elədiyimiz şeylər də oxuyub anlama eləyirik, eləyirik. Dinləyib anlamanı eləyirik. Düzgün yazı bacarıqlarını formalaşdırırıq. Esse yazmaq bizim ümumiyyətlə Azərbaycan dilinin, Azərbaycan dilinin ibtidai sinifdə formalaşan, yuxarı sinifdə də ədəbiyyata keçən bir yazı növüdür. Bədii təsvir və ifadə vasitələri, yəni bu 5-ci sinifdən 11-ci sinifə qədər keçdiyimiz dərsdir. Tezis və xülasəni də 10-cu sinifdə veriblər. 7-ci sinifdən başlayır, yuxarı sinifə qədər. Ümumiyyətlə bu da anlamanı yoxlamaq üçün yenə də mövcud olan yazı növlərindən biridir. Yəni mən bunu gündəlik fəaliyyətimdə eləyirəm və məndən gündəlik fəaliyyətimi soruşur. Bu üçün mən niyə İOKİO babanı gətirib bura sehirli çubuqdan istifadə eləməliyəm? Dərsinizi necə keçirsiniz, elə də danışın. Hə, oradan suallar çıxa bilər. Qiymətləndirməni necə təşkil edirsiniz? Qiymətləndirmə zamanı nələrə diqqət edirsiniz? Bəli, bu sualları keçid eləyə bilərlər. Bu da qeyri-adi suallar deyil. Bu da bizim gündəlik fəaliyyətimizdə elədiyimiz bir şeylərdir. Amma qiymətləndirmə ilə bağlı hər ihtimala qarşı deməli video izahları da göndərəcəm. Diaqnostik qiymətləndirmə, formativ qiymətləndirmə, kesegələr. Ola bilər ki, bizim doğru bildiyimiz bəzi nüanslar var ki, video izahlarda kim ki imtahan yenilikçən verib de o videolara baxıb bir də əziyyət çəkər baxar. Əslində əziyyət deyil, sizə xoşdur bilirəm mənə baxmaq, amma yenə də göndərəcəm. Deməli, o qiymətləndirmə ilə bağlı olan hissələrə də baxacaqsınız. Bu həm ayrıca meyar kimi də verilə bilər. Bir də ki, dərsin içində təşkil elədikdə necə eləyirsiniz? Yəni belə bir sual da verilə bilər.
Ona görə də qiymətləndirmə hissəsinə diqqətlə baxacağıq. Məsəl üçün, ev tapşırığı verimmi? Verə bilərsiniz. Müəllim ev tapşırığı verə bilər. Bir şərtlə ki, evdə bu uşaq yüklənməyəcək, yaradıcı tapşırıqlar eləyəcək. Məsələn, sahənin perimetrinin ölçülməsini öyrətmişsinizsə, evdə uşaqlara hər hansı bir mebelin sahəsini ölçüb buna uyğun özü üçün qeydlər götürməyini müəllim verirsə, bu yaradıcı tapşırıqdır. Eyni zamanda ev tapşırığıdır. Yəni layihə tipli, yaradıcı tipli tapşırıqlar yəni verə bilərsiniz. Yəni ay mən uşağa evə tapşırıq verə bilmərəm. Kurikulum deyir ki, vermə, yanlış fikirdir. Sonra psixoloji cəhətdən verilə biləcək suallar. Məsələn, sinifdə belə bir sual yox deyib gəlin bir dənə atıram da fərz eləyək ki, həm mən oturmuşam orada psixoloqun keyfinə düşdü. Sual verdi ki, xeyirli müəllimə, sinifə daxil olmuşsunuz və sinifdə uşaq partanın üstündə hoppanı pişir. Nə edirsiniz? Bilirəm ki, biz hamımız nə eləyərik? İçim mən qarışıq. Çünki bizə emosional cəhətdən özünü idarə etmək və yaxud da emosional cəhətdən hamıya şamil eləmirəm. İçərimizdə müəllimlər var ki, təmkinini qoruya bilir. Amma 90%-imiz yəni bunu qəbul eləyə bilmirik. Qəbul ediləsi şey də deyil. Amma yəni mən orada deyə bilmərəm ki, uşağa deyəcəm ki, düş aşağı, danlayacam, bundan bağlı ölçü götürəcəm. Bu oranın cavabı deyil. Bu oranın cavabı deyil. Oranın cavabı nədir? Təbii ki, uşağı partadan düşürdərəm, dərsə fikrini cəlb eləyərəm, amma dərsdən sonra mütləq şagirdlə fərdi söhbət apararam, onunla tərbiyəvi söhbət apararam və biz onun davamını demir, ev valideynini çağırırıq falan filan, bu hissəni kəsib atacaq. Valideynlə lazım olarsa söhbət aparırlar, amma əksər vaxtda çalışıram ki, sinifdə olan problemləri sinif daxilində həll edim. Məsəl üçün, mənim sinifdə bullyingə məruz qalan və yaxud da şagirdiniz olubmu, olubsa necə ölçülər götürmüsünüz, bullying qısnamadır, bilirsiniz. Olubsa təcrübənizlə bölüşəcəksiniz, mən gələn dəfə bu tipli suallar verəcəm. Düz desəniz, yazacam ki, müəllim düzdür, özümdə qeydlər götürəcəm. Yox, görsəm ki, istiqaməti səhv gedirsiniz, düzəliş verəcəm ki, orada bu haqda danışmayaq. Sonra müəllim, məsəl üçün, sinifdə valideyn sizin işinizə tez-tez müdaxilə eləyir, otağa daxil olur və yaxud da məktəb rəhbərliyi gəlir, sizə lazımsız tənqidlər irəli sürür, nə edirsiniz? Yəni, təbii ki, oranın cavabı dərs prosesini yekunlaşdıraram. Dərsdən sonra isə, təbii ki, məsələn, aydınlaşdırmaq üçün rəhbərliyimə yaxınlaşaram. Əgər həqiqətən də düzgün tənqid olunmuşamsa, hansısa bir işimə görə çalışaraq ki, o şeyi düzəldim. Yox, müəyyən bir səhvliyə yol verilibdirsə, bu məsələni həll eləyərəm. Heç bir halda kinolarda görsənir, qanad açılır belə. Mən heç bir halda məktəb, nə, heç bir, bu da yalandı axı. Bu bir ikincisi, bizim şəxsiyyətimiz var burada. Mən nətər, yəni, onu boş buraxmaram axı. Keçən dəfə miqdə bir sual veriblər. Dərs keçdiyiniz anda bəd xəbər eşidirsiniz və ekstra bir xəbər eşidirsiniz, nə edirsiniz? Dərsimi sona qədər yekunlaşdıraram. Daha sonra, sən hara, nə yalan danışırsan, hara? Sənə zəng eləyiblər ki, Allah evdən işdən uzaq eləsin, uşağın evdə vəziyyəti pisdir, nə bilim, ayağına nə isə batıb. Bu insan faktorudur. Mən təbii ki, evimə qaçacam, amma burada bir şey yoxlayırlar. Sən evimə qaçanda öz övladı və yaxud da öz işivə görə təcili ekstra bir şeylərə gedəndə sinifdəkiləri yaddan çıxartdın yoxsa yox? Və biz bunu eləmirik axı. Allah eləməmiş, olub da dərsdə oturmuşuq, nə isə bir xəbər gəlibdir. Biz həmin anda tez rəhbərliyə xəbər vermişik, əvəz edici. Çünki o 35 uşağa, 30 uşağa görə biz məsuliyyət daşıyırıq. Mən qaçdım öz işimin dalınca, bu 30 uşaqdan biri vurdu, öbürsünün gözünü çıxartdı, bir-biri balasını bədbəxt elədi və bunun altından kim çıxacaq? Ona görə də belə tipli sualların yəni cavabları aydın məsələdir ki, sinifdə tapşıraram, amma mən dərsimi sona qədər yekunlaşdıranlaram, mümkün deyil. Yəni, səmimi, amma eyni zamanda o etik davranış qaydalarını pozulmaq şərti ilə veriləcək cavab tipləri.
Psixoloqlara bu il imkan versələr sual verməyə, onlar bu yöndə suallar verəcəklər. Bullying nədir? Bullyinglə necə mübarizə aparırsınız? Sinifdə sağlam psixoloji iqlimi necə yaradırsınız? Sinifə yeni şagird gəlib adaptasiyası üçün hansı işləri görürsünüz? Görərsiniz, vermirlər. Ha, görürsünüz, görürsünüz və yaxud da görmüşsünüz. Valideynlərlə münasibətinizi necə qurursunuz ki, sinifdə konfliktlər olmasın? Şagirdlər arasında konflikt varsa bunları necə həll edirsiniz? Həmkarlarınızla necə ünsiyyət qurursunuz? Ha, belə, psixoloqun verəcəyi budur. Yoxsa mənimə sinifdə oturmuşsan, içəri fil girdi. Niyə inəyərsən? Ödə fil girdi. Şəxsən mənə o sualı versələr, deyərəm ki, birincisi Azərbaycanda fil olmur. İkincisi, məktəbin qapıçısı hara baxıbdır ki, evi o boyda böyüklüyündə fil gəlib və s. və ilaxır. Yəni, orada veriləcək cavab tipləri çoxdur. Ona görə də ən son məqamda deyək ki, hə, daxil olubdur. Təbii ki, bu bir təhlükədir və həmin anda bu heyvan daxil olub içəri. Təhlükənin şagirdlərə toxunmaması üçün, şagirdlərdən bir təhlükəli vəziyyət yaranmaması üçün bir çıxış yolu axtararam. Bir dəfə, indi bunu söndürəndən sonra danışım, bir dəfə bir müəllim sual verdi ki, mənə, bəs birdən deyir, siz qapıdan çıxmaq istədiniz, fil oturdu qapıda. Deyirəm, oturdu, duracam sinifin qırağında. Adiyyatı orqanlara zəng eləyəcəm, məktəb rəhbərliyinə falan falan ki, qapıda fil oturubdur, çıxa bilmirik, amma uşaqları da sakitləşdirəcəm ki, sakit oturaq. Çünki o heyvandır, hər anda bizə zərbə ziyan vura bilər, amma o da canlıdır, bizi görüb qorxur. Biz ondan qorxuruq, o bizdən qorxur. Biz də sakit olsaq, o da sakit olacaq. Və adiyyatı quruma zəng eləyirəm ki, gəlin bu fili aparın. Normal, adekvat insan cavabı. Neyəcəyik? Yəni, belə o tipli sualı birincisi yenə deyirəm sertifikasiya müəllimlərinə verəcəyinə inanmıram. Mümkünlüyündə sıfıra yendirməyə hətta bu qədər biraz əmin danışıram. Amma bir psixoloji durumu yoxlamaq üçün, yəni, verə bilərlər. Amma o, həmən psixologumuz da dedi ki, belə suallar sertifikasiya mərhələsində müəllimlərə verilmir. Belə, ümumi bugünkü görüşümüzdən verəsən günay, mən video zapisi dayandıranda sualı verərsən. Ümumi deməli, mən bir daha vurğuluyum, bizim toxunacağımız məqamlar. Proqram üzrə mövzunu təqdim etmə bacarıqlarına aid video izahlar gələcək, bəzi PDF-lər gələcək. Qiymətləndirmə ilə bağlı suallar verəcəm. Əslində, mən daha çox sual verirəm, orada bu qədər sual verməyəcəklər. Hər şey başlayacaq özünü təqdim etmə bacarığından. Mütləq qəşəng təqdimat hazırlayırsınız. Pedagoji prosesi necə təşkil etmək bacarığı, elə bu haqda da bəzi, bax, bayaq dediyim kimi, mühiti necə qurursunuz, şagirdlərlə necə münasibət qurursunuz. Ünsiyyət bacarığı da ki, bildiyimiz ünsiyyətdir. Yəni belə. Mən burada məncə video zapisi dayandırım. Çünki müəllimələrin sualı varsa versinlər. Buyur Günay, nə istəyirdin soruşasın.